Salam, hər vaxtınız xeyirli olsun. Azad Azərbaycanda ATV Aktual'ın vaxtıdır. Aparıcınız mənim Haris Tarverdiyev. ATV Aktual'da bugün Prezident İlham Əliyevin sədrliyi ilə Nazirlər Kabinetinin 2018-ci ilin sosial-iqtisadi yekunlarına həsr olan icrasında qaldırılan məsələlər, qarşıya qoyulmuş hədəflər, müzakirə ediləcək ötən il ölkəmizdə əldə olmuş hər tərəfi və dinamik inkişaf təhlil ediləcək. ATV Aktual'ın bugünkü qonaqları isə millət vəkilləri Aydın Hüseynov və Fərəc Quliyevdir. Xoş gəlmişsiniz, hər birinizi salamlayırıq. Fərəc müəllim, Prezident İlham Əliyevin sədrliyi ilə 2018-ci ilin sosial-iqtisadi yekunlarına həsr olan Nazirlər Kabinetinin icrasında Azərbaycan xarici siyasəti, eləcə də Dağlıq Qarabağ münaqişəsi ilə bağlı Azərbaycanın dəyişilməz mövqeyi, eləcə də siyasi məsələlər haqqında da söhbət açıldı. Prezident İlham Əliyev 2018-ci ili siyasi cəhətdən də uğurlu bir il hesab etdi. Siz necə düşünürsünüz, cari ildən gözləntilər nələr ola bilər? Cənab Prezidentin çox mühüm mesajları oldu və təbii ki, bu həm hesabat xarakterli bir çıxış idi, keçən ilin hesabatı idi, həm də ki, bir hədəfə yönəlmiş proqram çıxışı idi. Çox əhəmiyyətli məsələlərə toxunuldu təbii ki. Və əslində gələn ilin artıq bazasını necə qoyulubsa onu Prezident elan elədi və bir çox nicarançılıqlara da son qoydu. Xüsusən Dağlıq Qarabağla bağlı məsələlər, idarəetmə sistemində olacaq islahatlarla bağlı məsələlər, ölkənin inkişaf dinamikası, müttəfiqlər münasibətləri hər bir məsələyə demək olar ki, toxunuldu. Mənim üçün Dağlıq Qarabağla bağlı problemlə bağlı məsələdə 4 müstəvidə Prezidentin qoyduğu münasibət çox, mənim üçün çox əhəmiyyətli oldu. Nə mənada mən bunu deyirəm? Birinci, Ermənistan auditoriyasına Prezident bir çağırış elədi ki, sizdə olan seçkilər indi görünür ki, legitimlik olmayıbdır və 5% civarında səs toplayan bir rejim, xunta Ermənistanın iradəsini ifadə eləmək adı altında Azərbaycanın münasibətdə qurubdur. Bu çox ciddi çağırış idi. Yəni, xunta xalqın iradəsindən yox, bir qrupun iradəsindən çıxış eləyibdir. Bu, indiki Ermənistan hakimiyyətinin gələcəkdə davranışına çağırış edir ki, siz xalqın fərqli iradəsini ortaya qoyun. İkinci məsələ, Dağlıq Qarabağda yaşayan erməni əsli Azərbaycanlılara çağırış edir ki, bu müharibə olmasaydı fərqli bir yaşam tərzi gözlənilirdi və bunu pozan, əslində orada girov vəziyyətində qalan erməni əsli Azərbaycanlıların da vəziyyətini dəyişmək Ermənistanın davranışına bağlıdır. Üçüncü, Azərbaycan autoritetinin özünə olan bir çağırış idi ki, biz hələlik ümid edirik ki, dinç yollar mövcuddur, belə də Prezident ifadə elədi, hələ ki, dinç yollar olmasını ümid edirik, amma bütün potensialımız var ki, biz məsələni həll edək. Və bir mənalı şəkildə bildirdi ki, BMT-nin 4 qətnaməsində göstərildi kimi, qeyd-şərtsiz olaraq Ermənistan Azərbaycandan çıxmalıdır və Dağlıq Qarabağ məsələsi ərazi bütövlüyündə həll olunmalıdır. Bu, net şəkildə qoyulan bir məsələ idi və cəmiyyətdə hər hansı bir nicarançılığa yer qoymadı. Və sonuncu müstəvi isə beynəlxalq təşkilatlar və xarici ölkələrlə bağlı olan müstəvidir ki, hər birinə müraciət elədi ki, siz Ermənistandakı xuntaya dəstək verən addımlar olubsa, onlara medal verməklə bağlı olaraq, onları tanımaqla bağlı olaraq. Həm də siz qeyd etdiyiniz kimi seçkilər prosesinə bu cür saxtakarlıqlar rəğmən, yəni ikili standartlar göstərir. Və baş verən cinayətlərdə siz şərisiz və bu məsələdə münasibət olmazsa, biz məsələlərə yenidən baxmalıyıq. Hərçəndi, həm də qeyd elədi ki, bizim Avropa İttifaqı ilə prioritetlərimizlə bağlı, tərəfdaşlıqdakı prioritetlərlə bağlı sazişimiz vardı. Onu xüsusi ifadə elədi ki, yəni biz əməkdaşlıqda maraqlıyıq. Amma siz də Ermənistanda baş verənlərə münasibət bildirməsiniz. Yəni, çox sahələrə cənab prezident münasibət bildirdi. Mən o gedişatda toxunaram, amma xüsusən bu məsələlər məncə çox əhəmiyyətli məsələlər idi. Aydın müəllim, 2018-ci ildə Azərbaycan iqtisadiyyatının demək olar ki, bütün sahələr üzrə inkişafı qeydə alınıbdır. Bu uğurlu şərtləndirən əsas amillər nələrdir? İstərdik bu haqda danışırız. Və siz də qeyd etdiyiniz kimi, 2018-ci il doğrudan da Azərbaycan iqtisadiyyatı üçün çox uğurlu bir il oldu. Və biz müqayisə etsək ki, ətrafda gedən proseslər, həm siyasi, həm iqtisadi mənədə, həm regionda, həm bütövlükdə dünyada, həm yaxın şərqdə, bütün bu proseslərin fonunda və fövqündə Azərbaycan öz iqtisadi dayanıqlığını saxladı və bütün makroiqtisadi göstəricilərimizdə dinamika, nailiyyətlər əldə olundu. Əgər əsas makroiqtisadi göstəricilərimizi götürsək, ümumi daxili məhsul və ümumiyyətlə, ümumi daxili məhsul ölkə iqtisadiyyatının bir cüzüsüdür. Və 1,4% artım əldə olundu. Və digər əsas ölkənin iqtisadi strategiyası, deməli, ixrac potensialımızın artırılması, qeyri-neft sektorunun ümumi daxili məhsulda çəkisinin getdikcə daha da artırılması
Və biz görürük ki, doğrudan da ixracımız 36% artıb. Qeyri-neft sektoru 1,5% və xüsusilə qeyri-neft sektorunda isə sənaye 9,2% artıb. Və bütün digər biz makroiqtisadi göstəriciləri də sadalasaq, görürük ki, doğrudan da hər birində iqtisadi nailiyyətlərimiz var, üzə fundamentaldır, əsaslıdır. Və başlıca olaraq, bir daha sizin fikrinizi davam olaraq demək istəyirəm, nailiyyətlərimizin əsasında birbaşa strategiyanın düzgün seçilməsidir. Ölkə iqtisadiyyatının potensialından düzgün istiqamətləndirilməsidir. Və eləcə də dünyada gedən iqtisadi proseslərdə Azərbaycanın yerinin düzgün müəyyənləşdirilməsidir. Və indi, hörmətli Fərəc müəllim, digər geosiyasi problemlərə də toxundu. Və o geosiyasi problemlərin özü də iqtisadi, deməli, bizim sferəyə öz təsirini göstərir. Əsas da ictimai-siyasi sabitlik. İctimai-siyasi, bəli, onu qeyd etmək istəyirəm. İctimai-siyasi sabitliyin olması. Və əslində, bu ictimai-siyasi sabitliyi ölkə vətəndaşlarının özü təmin etdi nə mənada? Və 2018-ci ilin aprel ayında ölkədə prezident seçkiləri keçirildi və ölkə vətəndaşları Heydər Əliyev siyasətinin strategiyasının davam etdirilməsini məhz İlham Əliyev şəxsiyyətində gördü. Və indiyə qədər İlham Əliyevin rəhbərlik etdiyi bütün dövrlərdə əldə olunan nailiyyətlərin düzgünlüyü və Azərbaycan vətəndaşlarının maraqlarına deməli, istiqamətləndirdiyi yəni öz sübutunu və əksini tapmışdı deyə və məhz bu yol yenidən seçildi və bu nailiyyətlərimizin əsas istiqamətlərini məhz biz bu amillərdə görürük. Fərəc müəllim, Prezident İlham Əliyev müşavirədə qeyd etdi ki, nə Azərbaycan xalqı, nə də Azərbaycan dövləti heç vaxt işğalla barışmayacaq. Bununla yanaşı müsahibələrində də dəfələrlə qeyd etdiyi kimi, 2019-cu il Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həll olunması istiqamətində müsbət impulslar vəd edir. Bu barədə fikirləriniz maraqlıdır. İki məsələyə münasibəti vardı prezidentin. Birinci bildirdi ki, indiki rəhbərlik ilk aylarda tərəddüdlü davranışlar olmasına baxmayaraq, indi tərəddüdlərinə biraz son verməyə başladı. Göründüyü qədər həm də əsaslandırdı ki, Azərbaycan tərəfinə apardığı siyasət nəticələr veribdi və Ermənistan gözünü təcrid elədi, bu daxildəki zigzaqlara səbəb oldu və əslində Azərbaycanla Ermənistanın münasibətində Ermənistanın kənarda qalması Ermənistanda kataklizmlərə səbəb oldu. Yəni, prezident açıq şəkildə bildirdi ki, biz o xətti yeritmişik ki, Ermənistan təcrid olunsun və bunu da həmişə biz bütün auditoriyalarda ifadə eləmişik. İkinci bir tərəfdən bir fikir də bildirdi ki, ümidlər itmədiyi üçün danışıqlarda biz hələlik danışıqlara yol veririk. Hələlik ifadəsini işlədir və ardınca isə bizim hərbi potensialımız haqqında münasibət bildirdi ki, həm yeni texnikanın alınmasından bağlı olaraq tədbirlər görülübdür və növbəti ildə də bu davam olacaqdır. Bir neçə raket sistemi haqqında danışdı ki, hətta bizim bu raket sistemlərimiz 300 kilometrdən uzaq məsafədə bəli düşmənin istənilən hədəfini vurmaq imkanına malikdir və bunu da qarşısını Ermənistan tərəfindən alacaq heç bir sistem və qurğu yoxdur. İndiyə qədər belə ifadə işlədilməmişdi. Amma o da ifadə olundu və həm də xatırlayın ki, bildirdi ki, Naxçıvan tərəfdə hərbiçilərimiz apardığı uğurlu əməliyyat nəticəsində xeyli ərazilərimiz azad olubdur. Bununla bərabər 300 kilometrdə istənilən hədəf vurmaq o deməkdir ki, Naxçıvanın Yerevan arası o qədər böyük bir məsafə deyil, o çox şeyə işarə idi əslində. Və təbii ki, hərbi potensialımız haqqında danışanda da bir mənar şəkildə əvvəl möhkəmlətdirdiyi bir fikrə də istinad olunurdu ki, prezident ifadə eləmişdi ki, biz BMT-nin 4 qətnaməsində göstərilən müddialarla bağlı olaraqdan mövqeyimiz ortadadır. Yəni, ərazi bütövlüyü və ermənilərin qeyri-şərtsiz olaraq Azərbaycan ərazilərini tərk etmə məsələsini qoyuruq. Yəni, heç bir şərt qoyula bilməz bizə, ərazi məsələsi müzakirə oluna bilməz və əgər bunlar olmayacaqsa, bütün hərbi vəsaitlərdən və imkanlarımızdan istifadə olunacaqdır. Yəni, bu əslində çox ciddi, bayaq mən də sadaladım bir neçə müstəvidə, çağırışlar idi. Əgər bizə gerçəkdən bu məsələlərdə meydan verilməyəcəksə, yəni dinç danışıqlarla bizə deyirlərsə, dinç danışın və həll eləyin, bu olmayacaqsa, qısa zaman ərzində təbii ki, hərbi sahələ, hərbi vasitələ əl atılacaqdır. Aydın müəllim, bu gün regionların sosial-iqtisadi inkişafı dövlət proqramının 4-cü mərhələsi artıq qəbul ediləcək. Bu il dövlət regionlarda əsas hansı istiqamətlər üzrə prioritetlər müəyyən edib? Cənab Prezidentimiz regionların sosial-iqtisadi inkişafı ilə bağlı 3 dövlət proqramının müəllifidir və biz deyək ki, bu Cənab Prezidentimizin müəllif olduğu bu dövlət proqramı çox mükəmməl bir proqramdır. Və bu 3 proqramda qarşıya qoyulan bütün məqsədlərə və hədəflərə nail olunubdur.
Birinci növbədə biz deyək ki, cənab prezidentimiz bu proqramların tərtib olunmasında elmi təhlillərdir, metodologiyadır və hər bir regionun özünün spesifikasıdır və əmək resurslardır, təbii resurslardır və bütövlükdə bu proqramlara çox ciddi şəkildə yanaşılır və ona görə də çox böyük nailiyyətlər əldə etmişik. Və əldə edilən nailiyyətlər hamımıza da bəllidir. Yəni 15 min kilometrdən çox yol çəkilibdir, 3100-dən çox məktəbdir, 600-dən çox xəstəxana və s. Mən fikrimi başqa bir səmtə yönəltmək istəyirəm. Və cənab prezidentimiz regionlara axırıncı 2018-ci ildə 24 dəfə regionlara səfər edir. Bu, hər aya 2 səfər deməkdir. Və başlıca olaraq, indi yəni hansı bir məntiqə gəlmək istəyirəm, Prezident İlham Əliyev bütövlükdə Azərbaycan vətəndaşlarının maraqlarını və bütövlükdə cəmiyyətdə gedən prosesləri izləyir və regionlara səfər etdikcə, bax fikir verirsinizmi, insanlarla görüşür, vətəndaşlarla görüşür, onların hansı problemlər var, hansı məsələni necə həll etmək lazımdır və hər bir regiona getdikdən sonra o insanlarla görüşüb problemləri bilməklə yanaşı, onun deyək ki, həlli istiqamətində dərhal addımlar atılır. Hər hansı bir layihənin davam etdirilməsi lazımsa vəsait verilir və yaxud da yeni bir fikir ortaya çıxırsa, o fikrin reallaşdırılması üçün maliyyə mənbələri müəyyənləşdirilir. Və qeyd etdiyimiz kimi, 3 dövlət proqramı artıq başa çatıb, 4-cü dövlət proqramının hazırlanmasından bağlı cənab prezidentimiz öz tapşırıqlarını veribdir və başlıca olaraq növbəti mərhələdə biz nəyə gözləyirik? Yeniləşmiş, yəni artıq ölkə iqtisadiyyatının növbəti hədəfləri müəyyənləşdirilib. Növbəti hədəflər, onun ibarəti, Fərəc müəllim dedi, enerji təhsilatının tamamilə, yəni istənilən riskli anlarda enerji təminatı ilə bağlı heç bir problem olmasın. Bunun özü çox böyük strateji bir məsələdir. O birisi tərəfdən, bilirsiniz ki, regionlarımızda kənd təsərrüfatının inkişafı ilə bağlı dövlət proqramı mövcuddur və bu sahənin daha da inkişaf etdirilməsi və yeni innovativ tədbirlərin həyata keçirilməsi, suvarma sistemlərinin yenilənməsi və yeni suvarılan torpaqların əkin sahəsinə cəlb olunması. Bu kimi addımlar atılacaq. O birisi tərəfdən deyək ki, eyni zamanda sənayiləşmə ilə bağlı, sənayi məhəllələrinin yaradılması və ümumilikdə təkcə deyək ki, aqrar sahə yox, aqrar sahənin özündə bir sənayiləşmiş sahənin formalaşması. Bax, bu istiqamətdə addımlar daha çox genişləndirəcək. Aydın müəllim, yeri gəlmişkən qeyd etmək istəyirəm ki, sizin dediyinizə əlavə olaraq Əfqanistanın Bakı-Tiflis-Qars dəmir yolu xəttinə, dəhlizinə daha doğrusu qoşulma haqqında Prezident İlham Əliyev belə bir informasiya verdi. Bəli. İstərdik bunu dəyərləndirərsiniz. Bunu bilirik, Azərbaycan dəhliz, beynəlxalq dəhliz kimi bundan öz iqtisadi mənfəətini götürəcək. Digər sahələrdə hansı töhfələr verə bilər bu addım? Burada Azərbaycan, siz qeyd etdiyiniz kimi, deməli, Mərkəzi Asiya Respublika ölkələri ilə, yəni xüsusilə burada artıq Qazaxıstan, Özbəkistan və digər ölkələrlə yanaşı, burada Türkmənistanın da böyük rolu var. Artıq Türkmənistanla da bu danışıqlar, deməli, öz müsbət nəticələrini veribdir. Və biz deyək ki, bunların Azərbaycan üçün gətirəcəyi ən böyük iqtisadi dividend, təkcə tranzit ölkəsi kimi çıxış etməyəcək burada Azərbaycan. Yəni, ərazisindən güclər daşınır və bu güclərə görə hər hansı bir, deyək ki, maliyyə vəsaitindən əlavə, Azərbaycan burada eyni zamanda o yükləri daşınmasını həyata keçirən bir ölkə kimi çıxış edəcək. Həm də geosiyasi baxımından baxımından, əlbəttə. Deməli, ümumiyyətlə, Prezident İlham Əliyevin apardığı siyasətin ən, deməli, deyək ki, zirvəsi ölkənin iqtisadi müstəqilliyinin, iqtisadi siyasətinin müstəqilliyinin təmin olunmasıdır. Yəni, iqtisadi müstəqillik təmin olunur və ona görə də artıq Azərbaycan siyasi nüfuzunu artıra bilir, müdafiə qüdrətini artıra bilir. Yəni, bu iqtisadi müstəqilliyin artması üçün də iqtisadi, deməli, bizim resurslarımız mövcud olmalıdır. İqtisadi bizə, deməli, zaman-zaman önəmli şəkildə gəlir gətirən, dividend gətirən sahələrin fundamentallığı müəyyənləşməlidir. Və ona görə də əlbəttə həm bizim siz qeyd etdiyiniz kimi dəmir yolu vasitələrimiz eyni zamanda Azərbaycanın iqtisadi nüfuzu ilə yanaşı, onun regiondakı siyasi təsirini artırır, siyasi nüfuzunu artırır
və bu da birbaşa o deməli müstəqil iqtisadi siyasətə söykənir. Fərəc müəllim, siz özünüz də qeyd etdiniz ki, Prezident İlham Əliyev müşavirədə vurğuladı ki, Azərbaycan ordusu dünyanın ən güclü orduları sırasında yer alır və bundan sonra da bu istiqamətlə işlər görüləcək. Ordumuzun bu tempdə inkişafı Ermənistanın danışıqlar prosesini sürətləndirmək işinə nə dərəcədə təsir edə bilər? Bizim həm silahlanma ilə bağlı gördüyümüz işlər, həm də apardığımız xarici siyasət ona gətirib çıxarıb ki, əslində Ermənistan müttəfiqsləşibdir. Daha çox güvəndik kollektiv təhlükəsizlik müqaviləsi təşkilatındakı iki böyük üzv, Qazaxıstanın və Belarusun təkcə mövqeyini götürsək, son zamanlar birbaşa şəkildə Azərbaycanın mövqelərini müdafiə edildi. Yəni bunun güvəndiyi bir yer idi əslində. Və yaxud da son zamanlar Ermənistan hətta Rusiyanla belə münasibətlərindəki çatlar onu göstərir ki, Ermənistan artıq müttəfiqsizləşir və bu aparılan siyasət həm ordumuzun gücləndirilməsi silah-sursatının, həm də ki, hərbi sahəni uğurlu eləmək üçün aparılan profilaktik tədbirlər və xarici siyasət kompleks şəkildə artıq cənab prezidentin verdiyi bu ultimatumun bazasıdır, əsasıdır. Təbii ki, prezident milli iradəni ifadə eləyir. Bayaq dediyimiz kimi prioritetləri ifadə eləyibdir ki, Azərbaycan qeyri-şərti şəkildə düşmənin ölkəmizdən çıxması ilə bağlı tədbirlər gözləyir və olmayacaqsa ordumuz işə qarışacaqdır. Və bir məqama da xüsusi toxundu ki, Naxçıvan əməliyyatından sonra biz hərbiçilərimizi yüksək mükafatla təltif eləmişik. Bu da elə belə çağırış deyildi. Biz bilirik ki, zaman-zaman istəyir mübariz məsələsində prezidentin qoyduğu, ortaya qoyduğu İradə, məsələ, bəli. İstəyir Ramil bəyin gətirilmə məsələsində qoyduğu iradə onu göstərdi ki, prezident hərbi sahədə, ümumiyyətlə vətənpərvərlik sahəsində addım atan istənilən məsələni yüksək qiymətləndirir və nə qədər baskı olursa olsun arxasında dayanır. Və onu xüsusi olaraq ifadə elədi ki, biz bu cür addımlar atacaq cəmiyyətlə bir yerdə, ordumuzla bir yerdə məsələni həll eləməyə hazırıq və bizim iradəmiz bundan ibarətdir. Azərbaycanın bununla bağlı, bayaq Aydın mən də qeyd elədi, gördüyü tədbirlər də əslində gücümüzü artırmağa yönəlibdir və prezident ifadə elədi ki, biz bütün bu proqramları həyata keçirmək üçün güclü olmalıyıq. Həm baxın, mesaj verdi, şəhid ailələrinə verilən mənzillərlə bağlı, veteranlara verilən mənzillərlə bağlı və növbəti ildə veriləcək mənzillərlə bağlı, verilən güzəşlərlə bağlı, şəhid ailələrinə veriləcək bir dəfəlik yardımla bağlı bir daha o məsələlərə toxundu ki, bir məna şəkildə hər bir kəsə siyahlar olunur və hər bir kəsə də o yardımlar olunacaq. Yəni, artıq vətənpərvərlik üçün, aparılacaq sabahçı əməliyyatlar üçün prezidentin çağırışı ortadadır. Biz yəni, yalnız və yalnız xarici bəzi güclərə ki, ermənilər söykənirdi və hesab edirdilər ki, əgər məsələ hərbi yolla həll olunarsa, hansısa formada məsələlərin qarşısı alınlar, o məsələyə də prezidentin bayaq dediyim kimi, bizim filan-filan silahlarımız vardı və ona alternativ ermənilərin silahları yoxdur deməsi, biz bilməna şəkildə bütün məsələlərdə erməniləri təcid edirik çağırışı və yeganə çıxış yolu ondan ibarətdir ki, Ermənistan ədalətli statusunu tanısın və öz yerində otursun və bundan sonra bölgədə sabitlik ola bilər deməsi də mühüm məsələdir. Azərbaycanın apardığı iqtisadi siyasət və xarici diplomatik üsulda uyğun gəlibdir. O Azərbaycanın xeyrinə işləyibdir ki, biz artıq gələcəkdə hərbi addımlarımızı atanda arxamızda boşluq olmayacaq, ciddi şəkildə söykənəcəyimiz bir yerlər vardır. Aydın müəllim, bayaq da qeyd oldu, cənab prezident xüsusilə vurğuladı ki, ötən il ərzində, eləcə də bundan əvvəlki illər ərzində aparılmış iqtisadi islahatlar öz bəhrəsini qısa bir zaman kəsiyində verir. Xüsusilə də gömrük və vergi sahəsində aparılan islahatlar və bizim büdcəmizə daxil olmalının həcmin artması da bunu sübut edir. Növbəti ildə, yəni cari ildə hansı sahələrdə islahatlar gözlənilə bilər? Biz 2018-ci ildə vergi məcələsində çox mühüm dəyişikliklər həyata keçirdik. Deməli, cənab prezidentimizin təşəbbüsü ilə qanunvericilikdə dəyişiklik olundu və eyni zamanda gömrük sahəsində də. Və gələcəkdə isə cənab prezidentimiz öz Nazirlər Kabinetinin yığıncağında da öz fikirlərini səsləndirdi və bir çox strukturların bir-birini təkrarlanmasıdır və eyni zamanda artıq günün aktuallığını, eləcə də bax, bugünkü siyasi proseslərdə o strukturların özünü doğrultmadığının şahidi olunur. Və deməli, idarə etmə sistemində çox çevik və deyək ki, artıq orada innovasiyaların,
elmi texnologiyaların tətbiq olunacağı, vətəndaşla deməli məmur arasındakı bütün o ünsiyyətin artıq belə deyək ki, elektron daşıyıcılarına transfer olacağı bir istiqamət artıq müəyyənləşdi. Eyni zamanda deyək ki, bütün bu struktur dəyişiklikləri və deməli yeni bir texnologiyaların tətbiq olunması artıq bu dövrün çağırışıdır. Artıq bu deyək ki, bütün dünyada gedən bu texnoloji inqilabın bir deyək ki, tələbləridir ki, və bu da ölkəmizdə artıq tətbiq olunmasının vaxtıdır. Və cənab prezidentimiz də bu istiqamətdə öz tapşırıqlarını verdi və artıq biz onun nəticələrini də görürük. Asan xidmətdir və bu asan xidmət çox Azərbaycan brendinə çevrilib və vətəndaşlarımızın rahatlığını təmin edən və eyni zamanda deyək ki, və xüsusilə mən onda qeyd edeyim ki, və eləcə də deyək ki, Azərbaycanın bir brendinə çevrilən sahədir. Və əmək və əhalinin sosial müdafiəsi nazirliyindəki müəyyən dəyişikliklər, dost deməli xidmət sahəsinin yaradılması. Bax bu kimi tədbirlər gələn ildə davam edəcək. Fərəc müəllim, bu il 2019. Aha, cari ildə də davam edəcək. Fərəc müəllim, prezident İlham Əliyev müşavirədə həm də beynəlxalq münasibətlər sisteminin belə deyək, əsas problemlərindən birinə çevrilmiş ikili standartlar məsələsinə də qismən toxundu və Ermənistanın konyak diplomatiyası ilə bəzi şeyləri öz axını ilə deyil, qeyri-legal yollarla təsir edə bilmə imkanlarından danışdı. İstərdik bunu qiymətləndirəsiniz. Baxın, prezident bildirdi ki, Ermənistanda bir xunta 20 il hakimiyyətdə olubdu. Əgər və xatırlasaq ki, 27 illik bir müstəqilliyi vardı dövlətlərin. Güya ki, Ermənistanın müstəqilliyi belə danışa. 20 il bir xunta olubdu və son seçkilərdə məlum oldu ki, bunların 5% seçiciləri vardı. Və uzun müddət saxta yolla hakimiyyətdə qalmağa beynəlxalq aləm susubdu. Heç bir münasibət bildirməyibdi, onlarla legitim şəkildə tanıyıbdı, əlaqə qurubdu. Bu özü cinayət xarakterli bir məsələdir və çağırış elədi ki, siz baş verən bu cinayətlərdə əliniz var və iş birliyi vardır. Münasibət bildirməsəniz, biz münasibətlərimizə yenə baxmaq fikrinə gələ bilərik. Üstəlik, hətta tutaq ki, normal şəkildə bir parlament seçilmişdirsə, Ermənistanda parlament gülləboran olunursa və bu gülləboran olunma mərasimindən sonra da iş başına gələnlərlə hətta onlara orden, medallar verilirsə, onlar yüksək səviyyədə qəbul olunursa, bu o deməkdir ki, terrorist bir Çeçenin beynəlxalq təşkilat tərəfindən müdafiə olunması ortada olur. Ona görə o çağırış həm Ermənistan əhalisinin indiyə qədər iradəsi ifadə olunmayıbdır. O xuntanın ortaya qoyduğu iradə bir xuntanın iradəsidir demək, yəni 5% iradəsi olubdur. Və üstəlik də bütün baş verənlərə beynəlxalq aləmin susması o deməkdir ki, siz Azərbaycanla bağlı heç bir məsələyə real yanaşmırsınız, normal yanaşmırsınız. Cənab prezident çox əsaslı şəkildə ermənilərin seçkilərindən çıxan nəticələr, baş verən siyasətdən bağlı olaraq bildirdi ki, real durum budur. Bax, verək ki, biz qərb dövlətlərlə yaxşı münasibətlər qurmaqda maraqlıyıq. Bayaq da qeyd elədim ki, Avropa İttifaqından tərəfdaşlıq haqqında, prosedurların prioritetləri haqqında bir saziş ki vardı, ona da toxundu. Amma siz də artıq Ermənistanla bağlı münasibətlərə normal yanaşın. Yəni, bu seleksiya siyasətinə son qoyadı bir çağırış oldu. Məncə, çox normal çağırış idi, çox hesablı kitabda bir yanaşma idi. Aydın müəllim, cari ildə də Azərbaycanın ticarət evləri fəaliyyət göstərəcək. Birləşmiş Ərəb Əmirliklərində, eləcə də Rusiyada açılacaq. Cənab Prezident bu barədə məlumat verdi. İxrac imkanlarının genişlənməsi üçün bunlar nə dərəcədə effektiv ola bilər? Ticarət evlərimiz Ukraynada var, Belarusiyada var, eləcə də Latviyada var, indi isə Çində var, indi isə Səudi Ərəbistanında ticarət evinin tikilməsi ilə bağlı artıq deyək ki, bu işlər görülür. İndi siz burada fikir verirsiniz mi? Deməli, həm MDB məkanını əhatə edən ənənəvi bazarlarımızın özündə ticarət evlərimiz var. Yaxın şərqdə. Yaxın şərqdə və deməli, uzaq şərqdə və ən başlıcası isə deməli, körfəz ölkələrinə çıxışımız çox müsbət aldı və bu ticarət evləri də Azərbaycan məhsullarının tanınması istiqamətində böyük öz faydasını verəcək. Bu da bizim valyuta ehtiyatlarımızın zənginləşməsini şərtləndirir. Fərəc müəllim, Prezident İlham Əliyev müşavirədə qeyd etdi ki, Azərbaycan cari ildən etibarən qoşulmama hərəkatına sədrlik edəcək və cari ildə qoşulmama hərəkatının zirvə görüşü keçiriləcək. Dünyanın BMT-dən sonra ikinci ən böyük təşkilatını Azərbaycanın sədrlik etməsi, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli istiqamətində
hansı tövbələr belə bilər, hansı təsir göstərə bilər? İndi zirvə toplantısına təbii sədr eləmək, burada iştirak edən dövlətləri Azərbaycan həqiqətlərini, Ermənistan-Azərbaycan müharibəsindəki Azərbaycanın mövqelərini və Ermənistan ədələtsizliyini ortaya qoymaq üçün də ciddi bir meydandır. Və hesab edirəm ki, bu platformadan da Azərbaycan ciddi şəkildə iştirak etmə imkanları malikdir. Çox sağ olun. Minnətdar xərbinizi, öz dəyərli fikirlərinizi bizimlə tamaşaçılarımızla bölüşdünüz. Minnətdarıq bir daha təklifimizi qəbul edib gəldiyiniz üçün. Çox sağ olun. ATV Aktual'da bugün Prezident İlham Əliyevin sədirliyi ilə Nazirlər Kabinetinin 2018-ci ilin sosial-iqtisadi yekunlarına həsr olan iclasında qaldırılan məsələlər, qarşıya qoyulmuş hədəflər müzakirə edildi. Ötən il ölkəmizdə əldə olmuş hərtərəfli və dinamik inkişaf təhlil edildi. ATV Aktual'ın bugünkü qonaqları isə millət vəkilləri Aydın Hüseynov və Fərəc Quliyev idi. Bizə baxdığınız üçün təşəkkür edirik. Sabah daha bir aktual mövzu müzakirəsi ilə qarşınızda olacaq. Baxmağı unutmayın. Salamat qalın.